Bir çox hallarda beynəlxalq hüquq normaları işləmir. Kim güclüdür, o da haqlıdır. Biz bunu dəfələrlə görmüşük, bugün də görürük. Demək olar ki, son 15 il ərzində beynəlxalq davranış qaydaları dəyişdi. Beynəlxalq hüquq normaları arxa plana keçdi. Güc amili daha önəm qazandı. Və bu reallıqdır. Biz dünyada gedən prosesləri diqqətlə izləyirik və görürük ki, son illərdə beynəlxalq hüquq norma və prinsiplər kobudcasına pozulur. Bəzi ölkələr güc tətbiq edərək öz məqsədlərinə çatıb. Beynəlxalq hüquq kağızda qaldı. BMT Təhlükəsizlik Şurası qətnamələri kağızda qaldı. Belə olan halda münaqişənin hərbi yollarla həll edilməsi qaçılmaz idi. Hardan senin oldu bizim qaraba? Adı sahibini demir mi aşkar? Hoşlukla vermezler toprağı, ancak kanla mühürleyip zorla alırlar. İsa bulağının zümzümesini, Cabbar'ın, Seyid'in, Han'ın sesini, Dalgalı Karabağ şikestesini, Babek türbesini nice pay verim. Karabağ 30 yıllık hasretin ardından ana vatanla buluşturan Azerbaycan ordusunun neferlerini tebrik ediyor, onları dualarla cepheye gönderen anaların ellerinden öpüyorum. Bugün hepimiz için, tüm Türk dünyası için zafer ve gurur günüdür. Rabbime bizlere bu günleri yaşattığı için sonsuz hamd ediyorum. Bugün burada tüm kalbimle bir kez daha tekrarlamak istiyorum. Karabağ Azerbaycan'dır. Karabağ artık ana vatanıyla kucaklaşmış, 30 yıllık hasret son bulmuştur. Güç ameli öz rolünü oynayacak ve belə de oldu. 44 günlük müharibənin her bir günü zəfər günü. Her gün biz qabağa gedirik. Bir gün belə geri adım atmaq. Bu müharibələrdə çox nadir hallarda müşahidə edilən bir mənzərədir. Müharibələrdə hücumlar olur, geriyə getmə olur, manevrlar olur. Biz isə hər gün qabaq gedirik. Hər həftə onlarla yaşayış məntəqəsini işğalçılardan azad edirik. Və nəticədə 300-dən çox yaşayış məntəqəsini azad edib, Şuşanı azad edib, düşmənə sarsıdıcı zərbələr indirib, onları məcbur etdik ki, Ağdam, Laçin və Kəlbəcər rayonlarından öz qoşunlarını çıxartdılar. Cəmi 20 gün ərzində rədd oldular bizim torpaqlarımızdan və biz qayıtmışıq.